İqtisadi zonada hörmətli tamaşaçılar, artıq bir müddətdir ki, ölkə üzrə uşaqlar üçün gün ərzi qayğı mərkəzləri yaradılıb. Bu mərkəzlər hansı uşaqlar üçün nəzərdə tutulub? Onlara hansı formada dəstək verilir? Azyaşlıların ailələrdən ayrılıb uşaq evlərinə düşməməsi üçün başqa hansı tədbirlər bugün görülür? Bütün suallarımızı Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri Vüqar Behbudova ünvanlayacaq. Axşamınız xeyirli olsun Vüqar müəllim, xoş gəldiniz. Axşamınız xeyir, çox sağ olun. Vüqar müəllim, rəhbərlik etdiyiniz Sosial Xidmətlər Agentliyi tərəfindən bugün hansı sosial layihələr icra olunur? Gəlin əvvəlcə bu istiqamətdə bu sualdan başlayaraq, sonra digərlərlə davam edəcəyik. Təşəkkür edirəm. Sosial Xidmətlər Agentliyi tərəfindən həssas əhali kateqoriyasına daxil olan şəxslər üçün stasionar, yarım stasionar və səyyar sosial xidmətlər göstərilir. Bu sosial xidmətlər həm Sosial Xidmətlər Agentliyinin əməkdaşları tərəfindən və həmçinin bu istiqamətdə fəaliyyət göstərən ixtisaslaşdırılmış qeyri-hökumət təşkilatları tərəfindən həyata keçirilir. Bunlar bizim sosial sifarişimiz əsasında həyata keçirilir və bu təşkilatlar tərəfindən müxtəlif layihələr həyata keçirilir. Gün ərzı qayğı mərkəzləri, sosial reabilitasiya mərkəzləri, ahıllar üçün gün ərzı qayğı mərkəzləri və digər kateqoriya olan şəxslərin sosial reabilitasiyası ilə bağlı xidmətlər göstərilir. Gün ərzı qayğı mərkəzləri haqqında daha detallı məlumat istəyirik. Niyə yaradılıb? Məqsəd nədir və bu mərkəzlərdən kimlər faydalana bilər? Uşaqlar üçün nəzərdə tutulan gün ərzı qayğı mərkəzi bu 3-12 yaşlı uşaqlar üçün nəzərdə tutulub və bu uşaqların gələcəkdə dövlət uşaq müəssisələrinə düşməsinin qarşısının alınması və həmin uşaqların sosial xidmətlərə və ailələrin sosial xidmətlərə çıxışının təmin edilməsi məqsədi ilə yaradılıb. Bu həm bizim agentlik tərəfindən bu cür gün ərzı qayğı mərkəzi fəaliyyət göstərir və bizim sosial sifarişimizlə ixtisaslaşdırılmış təşkilatlar tərəfindən də uşaqlar üçün gün ərzı qayğı mərkəzi fəaliyyət göstərir. Belə başa düşürük ki, daha çox regionlardadır hal-hazırda bu mərkəzlər. Bəli, hazırda. Və niyə görə məhz regionlarda daha çoxdur? Hazırda 30 regionda Sosial Xidmətlər Agentliyi sosial sifarişi ilə gün ərzı qayğı mərkəzi fəaliyyət göstərir. Bu ixtisaslaşdırılmış qeyri-hökumət təşkilatları tərəfindən və Bakı şəhərində də fəaliyyət göstərən gün ərzı qayğı mərkəzlərimiz var. Bu artıq agentliyin özünün belə deyiniz tabeliyində olan müəssisələrdə bu xidmətlər göstərilir. Və Bakı şəhərində bu xidmətlər bizim tərəfimizdən göstərildiyi üçün regionlarda ixtisaslaşdırılmış qeyri-hökumət təşkilatlarına bu layihələr verilir və onlar tərəfindən icra olunur və əsas məqsəd qeyd etdiyim kimi uşaqların müəssisələrə düşməsinin qarşısının alınması və uşaqlara və həmçinin ailələrə sosial xidmətlərə çıxışın təmin olunması üçün nəzərdə tutulmuşdur. Vüqar müəllim, siz qeyd etdiniz ki, 3-12 yaş səhv etmirəmsə, yaş aralığında olan uşaqlar bu mərkəzlərdən faydalana bilərlər. Maraqlıdır ki, təkcə valideyn himayəsində məhrum olan və yaxud da ki, hər iki valideyni olan uşaqlar da bu xidmətdən faydalana bilərlərmi və bunun üçün necə müraciət etməlidirlər, hara müraciət etməlidirlər, hər hansı bir şərt varmı? Ümumiyyətlə, bu gün ərzı qayğı mərkəzinə həssas əhali qrupuna olan şəxslər, ailələr şamil olunur. Yəni, bura həm valideyni itirmiş, valideyn himayəsindən məhrum olmuş uşaqlar ola bilər, həmçinin nənə-baba himayəsində olan uşaqlar ola bilər, hər ikisi valideyni olan uşaqlar ola bilər valideynlərdən biri var, biri yoxdur. Bəli. Əsas məqsəd uşaqların gün ərzində qayğı və diqqət görməsidir. Ola bilər ailənin hər iki üzvü işləyir, uşaqlar və bununla bağlı uşaqlara diqqət ayıra bilmir və bu 3-12 yaşlı uşaqlara şamil olunur. Həm bu məktəbə qədər uşaqlar, həm məktəbli uşaqları şamil olunur. Məktəbdən çıxıb uşaq oraya gələ bilər. Məsələn, gün ərzı qayğı mərkəzlərimizdə müxtəlif xidmətlər göstərilir. Bunlar reabilitasiya xidməti, abilitasiya xidməti, korreksiya, uşaqlara gündəlik vərdişlərin öyrədilməsi, hətta dərsləri ilə məşğul ola bilirlər. Kognitiv bacarıqların inkişafı, uşaqların gündəlik ev tapşırıqlarında dəstək göstərilməsi, həm yaşıdları, həm böyüklərlə rəftar qaydaları və s. bütün bu kompleks xidmətlər göstərilir və bu uşaqların müəssisələrə düşməsinin qarşısının alınması və cəmiyyətin tam bərabər hüquqlu üzvü olması reabilitasiya xidməti kimi dəyərləndirilir. Ümumiyyətlə qeyd etdiyim 30 gün ərzı qayğı mərkəzində bu günə 900 uşağa xidmət göstərilir və məqsədimiz bu gün ərzı qayğı mərkəzlərinin demək olar bütün regionlarda olması və ola bilər ki, gələcəkdə bir regionda bir neçə gün ərzı qayğı mərkəzi fəaliyyət göstərsin. Bunun üçün yeni ixtisaslaşdırılmış qeyri-hökumət təşkilatları bu sahədə təcrübəsi olan təşkilatlarla əməkdaşlıq edirik və bunların sayı çox olduqca biz bu xidmətləri şəbəkəsinin artırılmasının qarşımıza məqsəd kimi qoymuşuq. Bundan başqa siz dediniz ki, bütün fəaliyyətləriniz uşaqların dövlət uşaq müəssisələrinə düşməsinin qarşısını almaqdır. Yəni onları bir növ ailə mühitində əvvəldən sona qədər, müəyyən 18 yaşa qədər ailə mühitində olmasını təmin etməkdir. Başqa hansı layihələriniz var bugün üçün? Agentlik tərəfindən ümumiyyətlə həm uşaqlar, həm böyüklər, həm əlilliyi olan şəxslər üçün müxtəlif xidmətlər göstərilir. Bugünkü mövzumuz
azımız uşaqlar olduğu üçün sırf uşaqlara göstərilən xidmətlərlə danışırıq. Bəli, əsas məqsəd uşaqların ailə mühitində yaşaması, onlara ailə xidmətinin göstərilməsi və paralel olaraq dövlət uşaq müəssisəsində yaşayan uşaqların ailə mühitinə qaytarılması üçün də tədbirlərimiz həyata keçirilir. Agentlik tərəfindən övladlığı götürmə istiqamətində həyata keçirilir və 2022-ci ilin noyabrından artıq Azərbaycan üçün yeni model himayədar ailə qayğı modeli tətbiq olunmağa başlayıb. Bu qayğı modelinin əsas məqsədi müəssisədə yaşayan uşaqların ailə mühitində yaşaması şərait yaradılmasıdır. Bunun üçün də himayədar ailələr müraciət əsasında seçilir və uşaqlar həmin ailələrdə yaşayırlar. Amma qeyd etmək istəyirəm ki, bu himayədar ailələr, yəni müvəqqəti agentlik və himayədar ailə arasında müqavilə əsasında uşaqlara xidmət göstərilir. Burada uşaqların təhsili, qida ilə təminatı, fiziki və digər inkişafına dəstək tədbirləri həyata keçirilir həmən himayədar ailə tərəfindən. Bunun üçün dövlət tərəfindən stimullaşdırıcı tədbirlər həyata keçirilir. Həmin ailəyə məbləğlər ödənilir, aylıq məbləğlər və rübli olaraq onların da belə deyib, paltarlara təmin olması rübli də müavinətlər ödənilir. Bu kimi stimullaşdırıcı tədbirlər görülür, amma istərdik ki, həm də himayədar ailə kimlər ola bilər, hansı qaydada müraciət etməlidirlər və bir də himayədar ailə ilə övladlığa götürmə arasındakı fərqi izah edək. Himayədar ailə ilə övladlığa götürmə arasında əsas fərq odur ki, burada himayədar ailəyə uşaq müvəqqəti verilir və uşaqla ailə arasında. Müvəqqəti dedikdə hansı dövr? İlkin olaraq 1 illik müqavilə bağlanılır və bu hər il uzadıla bilər və bu proses davamlı uşağın 18 yaşına kimi həyata keçirilə bilər. Bu qeyd etdiyim kimi ümumiyyətlə mütəmadi olaraq tərəfimizdən monitorinq olunur və əsas fərq odur ki, burada uşaqla ailə ilə arasında valideynlik bağları olmur və uşaq ailənin varisi sayılmır. Yəni hüquqi cəhətdən heç bir bağ olmur. Ümumiyyətlə agentliyin tabeliyində ötən ilin avqust ayından artıq yeni müəssisələr verilmişdir. Bunlar 8 uşaq evi, sosial xidmət müəssisəsidir. Bunlardan 6-sı böyük uşaq evləridir, digər ikisi isə kiçik qrup evlərdir. Və bu uşaq evləri ilə bağlı artıq ötən ildən həm oranın əməkdaşlarının, işçilərinin potensialının artırılması ilə bağlı, onların təlimə cəlb olunması, yeni xidmətlərin göstərilməsi ilə bağlı təlimlər həyata keçirilir və həmin müəssisələrin daha da yaxşılaşdırılması, orada ailə mühitinin yaradılması ilə bağlı müxtəlif tədbirlər həyata keçirilir ki, uşaq ailə mühitində yaşaması bütün mütəxəssislər tərəfindən qeyd olunur ki, ailə mühitində yaşaması uşağın mənafeyi üçün daha uyğundur. Əlbəttə. Bunun üçün də mütəmadi tədbirlərimiz həyata keçirilir. Görmürəm, siz dediniz ki, 1 illik müddətə verilir və əgər hər iki tərəfdə bir tərəf agentlikdir, digər tərəf də valideynlərdir. Hər iki tərəfin razılığı əsasında uzadıla bilər. Bəs bu proses, yəni himayədar ailədən çıxıb övladlığa götürmə ilə nəticələnə bilərmi? Varmı belə bir praktika? Ümumiyyətlə qeyd etdiyim kimi himayədar ailə ilə bağlı artıq yenidir və 47 bu günə himayədar ailəmiz var. Bu uşaqlara xidmət göstərir və hələ ki belə bir proses yoxdur, amma nəzərdə tutulub ki, artıq asanlaşdıra bilər. Asanlaşdırılır və biz qeyd etdiyimiz kimi mütəmadi monitorinqlər həyata keçirilir və bu uşaqla ailə arasında bağlılıqlar yaranır. Bizim fikrimizcə belə bundan sonra da həmin ailələrdən bəziləri artıq bu uşaqları övladlığa götürəcəklər. Aydındır. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Uşaqlarımıza xoşbəxtlik arzulayırıq və sizinlə sağollaşırıq. Minnətdarıq. Çox sağ olun. Təşəkkür edirəm.